Azərbaycan Xalq Hərəkatının rəhbər üzvlərinin Masallı rayonuna səfəri zamanı xoşagəlməz insident baş verib. Belə ki, hərəkat üzvləri rayonun girişində saxlanılıblar və yumurta atəşinə məruz qalıblar. Martın 3-də Azərbaycan Xalq Hərəkatının rəhbər üzvlərinin Masallı rayonunun girişində saxlandığı bildirilir. Bu barədə hərəkatın üzvlərindən biri məlumat verib. O, keçmiş Daxili İşlər Naziri İskəndər Həmidovun da orada olduğunu bildirib. Masallı rayonun Göytəpə kəndindən bizim arxamızca maşın düşdü. Rayonun çıxışında isə dairədə bir mülki avtomobillə qarşımızı kəsdilər. Ardınca dövlət yol polisinin avtomobili gəldi. Elə bu anda uşaqlar əllərində içi dolu yumurta olan paket yaxındakı mağazadan çıxdılar. Nəticədə yumurta atəşinə hədəf olduq. Azərbaycan Xalq Hərəkatının Lənkəran rayonunda evlərdən birində konfrans olub. Ancaq konfransın başlanmasından yarım saat sonra polis ev yiyəsi Azad Şəfiyev də daxil olmaqla ona yaxın adamı aparıb. Hadisə şahidlərinin sözlərinə görə oradakı media təmsilçilərinə də təzyiqlər olub. Saxlanılan şəxslər Azad Şəfiyev başda olmaqla artıq sərbəst buraxılıb. Ancaq bütün bu deyilənlərə hələlik Daxili İşlər Nazirliyi və başqa rəsmi qurumlardan münasibət almaq mümkün olmayıb. Xatırladaq ki, Azərbaycan Xalq Hərəkatı bu ilin yanvarında keçmiş Daxili İşlər Naziri İskəndər Həmidovun təşəbbüsü ilə yaradılıb. Quruma bir sıra siyasi partiya və fəallar qatılıblar.